Cəlləbat rayonunun Alar kənd sakini, həyat yanı sahədə təsərrüfat quyusu qazarkən maraqlı mənzərə ilə qarşılaşıb. Qazıntı aparılan ərazidə tarixi mədəniyyət nümunələri aşkarlanıb. Tapıntılar rayon sakini Afəddin Mirzəyevə məxsus həyat yanı sahədə tapılıb. Tarixi qalıqlar əsasən təsərrüfat kürəsi və müxtəlif məişət əşyalarının qalıqlarından ibarətdir. Tarixi məlumata görə 11-12-ci əsrlərə aid olduğu ehtimal olunan kürələrdən müxtəlif saxsı qabların hazırlanmasında istifadə olunur. Bunu kürənin ətrafında olan kül qalıqları da sübut edir. Ərazidə bu tip qalıqların tapılması orta əsrlərdə dulusçuluq sənətinin yüksək səviyyədə inkişafından xəbər verir. Yanıq yerləri kül görünür, ətrafında qum dənələri görünür, daha doğrusu qum külü görünür. Çox güman ki, həmin qum külü burada bir saxsı qaba qatmaq üçün, onu möhkəmləndirmək üçün istifadə olunan bir materialdır. Mütəxəssislərin fikrincə, sözü gedən tapıntılar yalnız bir mədəni təbəqənin qalıqlarından ibarət ola bilər. Çünki bu ərazilər uzun müddət bataqlıqlardan ibarət olub. Bu isə fasiləsiz həyatın uzun zaman davam etməsini mümkünsüz edir. Mövcud tapıntıların araşdırılması isə orta əsrlərlə bağlı geniş tarixi məlumatları üzə çıxara bilər. Ola bilər ki, burada saxsı qablar hazırlanıb, ola bilər ki, burada dəfn mərasimləri olub, yəni İslama qədər ki, dəfn mərasimləri təşkil olunubdur. Hər halda qeyd etməyi vacib hesab edirəm ki, bu cür tarixi abidələr vaxtında aşkarlanan kimi araşdırılsın. Çünki təsərrüfat məqsədli qazıntılardan sonra orada nəsə tikilir, nəsə dağıdılıb gedir. Qeyd edək ki, tapıntılar Cəlləbatda orta əsrlərə aid, sayca ikinci istehsal kürəsi hesab olunur. Məhəmməd Nəsir, Baku TV.